그럼. Bu qəm çəkmək elə biz müsəlmanların alnına yazılır. Ha. Ay, nəhə?
mı gelip döyecek? Seher açılanda, gece düşende mene deniz verin, koy darıkmayım. Gözümün yaşında islanın bir az, kederli bakışla ona bakmayın. Mene deniz verin, o tenha kalır, o beni aktarır, beni gözleyir. Gidirem denize, deniz benimdir. O deniz gözlerim seni gözleyir. Tenha kalır, o beni aktarır, beni gözleyir. Gelirem denize, deniz benimdir. O deniz gözlerim seni gözleyir.
Köşürsen, göz süsürsen, yaklanırsan, göz yaşırsan, dalgalar dalgalar, dalgalar. Ya köşürsen, göz süsürsen, yaklanırsan, göz yaşırsan, dalgalar dalgalar, dalgalar. Sırrıyla. Öyle şeyler var ki geldi giderdir. Ama öyle şeyler var ki ebedi kalandır. Kalk, derke çaktım. Zarafat niye çeyilik etti? Olsun da uzandı. Gide birinci babamı göre. Gide. Babam gelir sine sine sığır baba sine sine. Nevem gelir sine sine sığır baba sine sine. Tanrı'dan payda düşür babasına nenesine. Babamın
benim nəməmdir, hey qanası nənə qanası. Qanamının bala malası, obanın ömüdü qanası. Canım mənim nəməmdir, hey qanası mənə qanası. Açım səhər nəvəm ilə düşür axşam. Nəvəm mənə çox oxşayır, mən nəvəmə oxşamışam. Tanrıdan haydı düşüb babasına nənəsinə. Balamın bana balası, obanın ömüdü qanası. Canım mənim nəvəmdir, hey qanası mənə qanası. Balamın bana balası, obanın ömüdü qanası. Canım mənim nəvəmdir, hey qanası mənə qanası. Keçər, illər dolanar, yada düşər xatirələr. Azərbaycan televiziyasının qızıl fondunda saxlanılan qiymətli lentlər, unudulmaz ifalar, tamaşalar, görüşlər, mədəniyyət tariximizin görkəmli nümayəndələrinə aid əvəzsiz kadrlar, yada düşər xatirələr, bazar günü 15:30-da. Daş yaddaşından bugünə qədər boylanan tariximiz. Pərdə-pərdə, sim-sim açılan musiqimiz. Nənələrin barmaqlarından süzülən naxışlarımız. Dədə-babalardan ərmağan qalan adət-ənənələrimiz. Noyabrın 15-i 11:30-da yurd yeri Azərbaycan televiziyasında.